нас, да? Скажи, зачем ты сюда приехал? Ukraynanın Nikolayev şəhərində 3 rus desantı əsir düşüblər. Onlar 2-ci Dünya müharibəsinin 68 qəhrəman desantlar xatirəsinə ucaldılmış abidənin qarşısında diz çöküblər. Ukraynalıların burada nə işiniz var, niyə gəlmisiniz sualına rus desantı xəbər tirajlayırlar ki, burada terrorizm və özbaşınalıq baş verir. Buna görə Ukraynanın rus əskərinə ehtiyacı var deyərək cavab verib. Ukrayna нуждается в помощи Rus əskərinə buradan anana başa sal bura nə üçün gəldiyini, de ki, Ukraynalı körpə uşaqları öldürməyə gəlmisən deyərək onu utandırıblar. Ukraynalı müdafiəçilər desantlara Rus əskərlərinə səslənməyi və təslim olmaları üçün çağırış etməyi əmr ediblər. Onlar məhz bu halda desantları sağ-salamat yedirib içirib təhvil verərək analarının yanına yollayacaqlarına söz veriblər. Vas nikto ne tronit, my vas nagreyem, nakormim i otvezem domoy k vashim mamam i papam. Русские солдаты не наступайте на украинскую землю. Здесь как бы встречаются.